Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin göstərişinə əsasən Türkiyəyə ezam olunmuş Azərbaycan ordusunun hərbi tip personalı Kahramanmaraşda fəaliyyətə başlayıb. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Hərbi həkimlərimiz Səhra Hospitalında Türkiyənin Səhiyyə Nazirliyinin əməkdaşları ilə koordinasiyalı şəkildə zəlzələ nəticəsində xəsarət alanların qəbulu, qeydiyyatı, çeşidlənməsi, əməliyyat olunması və aidiyyatı üzrə digər tibb müəssisələrinə göndərilməsi işlərində fəal iştirak edir. Qeyd edək ki, ümumi cərrah, travmatoloq, lor cərrah, avtomoloq, neyrocərrah, revmatoloq, anestezioloq, plastik rekonstruktiv cərrah, felçer, əməliyyat tibb bacıları və anestezistlər olmaqla ümumilikdə 20 nəfərlik hərbi tibb personalı baş vermiş zəlzələdə xəsarət alan insanlara tibbi yardımın göstərilməsi məqsədilə qardaş ölkəyə ezam olunub.